أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Musa'nın qövmündən elə bir cemaat vardır ki, haqq ilə insanları doğru yola yönəldir və onun sayəsində ədalətlə hökm verirlər. Biz onları yeryüzündə ümmətlərə böldük. İçərilərində həm əməli salih olanlar, həm də belə olmayanlar vardır. Biz onları yaxşılıq və pisliklə sınadıq ki, bəlkə doğru yola dönələr.